İpotekaya yararlı mənzili sizlərə təqdim edirəm. Yeni təmirli kubçalı mənzildir. Bura mənzilin giriş hissəsi. Girişdən sağda sanitar qovşaq hissəsi yerləşir. Göründüyü kimi kubçalı mənzildir, ipotekaya yararlı mənzildir. Çox mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Xırdalanda Heydər Əliyev parkının tam 50 metr məsafəliyində yerləşir mənzil. Bura eyvan hissəsi. ...56 kvadrat qiymət 108 min manata təklif olunur. Burada televizyon yığılmış zalı, lüstrü, şəbəkə ilə ayrılmış mətbəx hissəsidir. Əlimizdə çoxlu sayda mənzillər mövcuddur. İpotekaya almaq istəyənlər müqavilə ilə, kupça ilə hər bir halda mənzillər var. Buyurun 070 680 44 64 sayılı nömrə aktivdir. Əlaqə saxlayın, kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.